Her şeyin sebebi kıskançlık oldu. Kıskançlık bir insanın fikrini bürüyende o kör olur. Ne baş verdiğini görmür. Mən musiqiçiyim. Geniş ünsiyyət dairem var. Məni burada hamı tanıyır. Mənə qızlar da, olanlar da yaxınlaşa bilər. Amma o bunları qəbul edə bilmir. Mənim musiqiçi dostlarım aylarla ezamiyyətə yollanırlar. Bəyəm onların yoldaşları qıskanmır? Xeyr, evlərində oturub uşaqlarını böyüdürlər. Amma mənim yoldaşım müasir olub. O mənim geniş ünsiyyət çevrəm olduğunu qəbul edə bilmədi. İrad tutmağa başladı. Qadın bir kişiyə irad bildirəndə kişidə müdafiə instinkti işə düşür. Amma əksinə, qadın kişidən yardım istəyəndə kişidə qadını müdafiə instinkti işə düşür. Yəni bir qadın kişinin üzərinə gedəndə kişi də onun üzərinə gedir. Bu təbiidir. Ələxsus müsəlmanlarda. Mən ruslardan danışmıram. Onlarda qadın və kişi bərabərdir. Bizdə bu belə deyil. Amma o bərabərlik istəyirdi. Qadın və kişi bərabərliyi. Mən əvvəllər düşünürdüm ki, bizim aramızda hər şey yaxşıdır. Amma bu belə deyilmiş. Düşünürdüm, evə gələndə mən isti ocağa, cənnətə gələcəm. Lakin heç də belə olmadı. Bir gün atam anamla yoldaşımın mübahisəsini eşidib və xəlvəti qulağa asıb. Amma yoldaşım həddini aşanda atam içəri girib və onun qarşısını alıb. Bunu anam mənə danışanda mən yoldaşıma dedim ki, anamdan üzr istə. Yoxsa mən sənin telefonunu əlindən alacağım. Çünki o bütün günü telefondaydı. Ancaq türk seriallarına baxırdı. O mənimlə razılaşdı. Dedi çalışacağım dediğin kimi idim. Həmin gecə mən evə gələndə yoldaşım uşaqla bir yerdə yatmışdı. Mən də onlara mane olmayım deyə yan otaqda yatdım. Amma yoldaşım anamla mübahisə etdiyi üçün bunu ona acıq edirəmmiş kimi yozdu. Amma bu belə deyildi. Yoldaşım bu barədə mənim fikrimi belə soruşmadı. Acıq edib dedi ki, mən gedirəm. Mən də onun qarşısını almadım. Onun arxasınca qaçası deyildim ki. Kişi olan mənəm. O deyirsə ki, mən gedirəm, qoy getsin. Biz onu 3 dəfə geri gətirmişik. 3 dəfə o məndən boşanmağa çalışıb. Çünki məni ələ almaq idi məqsədi. O istəyirdi ki, biz ayrıca yaşayaq. Deyirdi, mən sənin ananla yola getmirəm. Mən də deyirdim, axı mənim anam səni nəyə görə danlayır? Günorta saat 12-yə kimi yatdığına görə yox. Uşağın qarnı ac olduğuna görə, əyni nazik olduğuna görə. Ola bilər ki, anamın xasiyyəti ağırdı. Amma həyat yoldaşı nə deməkdir? O deməkdir ki, sən həmin insanla bütün çətinliklərdən keçməyə hazırsan. Kiçik bir çətinlik olanda bezib getməli deyilsən. Onda nəyə görə ərə gəlirdin? Mən ona görə, hətta onun ailəsinə görə belə həyatımı düşünmədən verməyə hazır olmuşam. İndi görürəm yaxşı ki, belə şey olmayıb. Çünki boş yer olardı. Dəfələrlə evdən qaçıb. Mən gecə ilə onu axtarıb, əyin başsız tapmışam. Yoldaşım mənə deyirdi ki, güya bir qadın məndən hamilədir. Mən də ona deyirdim ki, mən DNT analizi ödəməyə də razıyam. Qoy test olsun. Heç olmasa o qadını tanıyaram. Görüm o kimdən danışır. Yoldaşım deyir, güya mən narkomanam. Mən analiz verib bunun belə olmadığını sübut etməyə hazıram. Bir müddət maddi sıxıntılarım var idi. İndi hər şey yaxşıdır. Mən onu bütün qəlbimlə sevirdim. Hətta sevməsəydim belə dəyər verərdim. Çünki o mənim namusumdur. Amma mənim namusum dediyim qadın çıxıb mənim atamı, anamı pisliyirsə mən nə etməliyəm? Mən anamı heç bir qadına dəyişmərəm. Çünki anam bir dənədir. Və mən qatil olsam da, narkoman da olsam, o məni atmaz. Bu halda mən anamı yoldaşıma niyə dəyişməliyəm? Və sən mənim narkoman olduğumu iddia edirsən. Hətta bu belə olsa, biz 6 il bir yerdə yaşamışıq. Sən niyə bunları hamıya danışırsan? Bu 6 ildə sən məni heç mi sevməmisən? Axı biz bir-birimizi necə sevdiyimizi deyirdik. Mənim atam ustadır, damda işləyir. Bu asan iş deyil. Taxta daşımaq, mismar vurmaq, dırnaq arası xoşbəxt ailəni dolandıra bilmək üçün edir bunu. Mismar vurmaq dırnaq arası xoşbəxt ailəni dolandıra bilmək üçün edir bunları. Hətta deyək ki, anam və mən pis adam olmuşuq. Bəs atam? O deyir, atam onun şirəsinə içki qatırmış. Mənə maraqlıdır. Atam bunu niyə etsin? İnsan bu qədər daş qəlbli ola bilərmi? Sən necə sənə heç bir pisliyi dəyməyən insanı alçalda bilərsən? O insan deyil. Onu mənə Allah həyatın bal olmadığını anlayım deyə göndərib və bu müharibədə qalib olmayacaq. Hətta mənim başqa münasibətim olduğunu sübut belə etsələr. Lap mən pisəm, o pisdir. Axı ortada uşaqlar var və onlar ya anasız ya atasız qalacaq və bu hamının məğlub olması demək.